Türkiye Prezidenti Recep Tayyip Erdoğan Azərbaycan Respublikası hükümeti ilə Türkiye Respublikası hükümeti arasında rəqəmsal ticaret sayesinde əməkdaşlıq haqqında anlaşma memorandumunu təsdiq edib. Sənəd 2021-ci il aprelin 2-sində Bakıda imzalanıb. Anlaşma memorandumunun məqsədi iki ölkə arasında ticaretin rəqəmsallaşdırılması, rəqəmsal ticaretin dayanıqlı və sabit inkişafının təşviq edilməsidir. Sənəd kommunikasiya mexanizmini və rəqəmsal ticarətdə əməkdaşlığın hüquqi çərçivəsini yaratmağı hədəfləyir. Qeyd edilir ki, tərəflər bərabərlik, açıqlıq, qarşılıqlı hörmət və qarşılıqlı fayda əsasında əməkdaşlıq etməyə və işləməyə razılaşılır.